Azərbaycan Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin rəsmiləri İrpen şəhərində mütəxəssis araşdırması apardılar. Şəhər administrasiyasında görüş oldu. Diplomatlarımız, bölgə üzrə diaspor fəallarımız və yerli mediada səfərə maraq göstərdi. Sonra heyət zərər görmüş mülki infrastruktur obyektlərinə baxış keçirdi. Şəhər meri Aleksandr Markuşin dedi ki, İrpen Kiyev vilayətinin işğaldan ötən il azad edilmiş şəhəridir. Ağır küçə döyüşləri sosial infrastruktur struktura ciddi zərər vurub. Səfir Seymur Mərdəliyev Azərbaycan dövlətinin əməkdaşlıqda daim humanizm prinsiplərinə sadiq qaldığını, Ukraynada humanitar yönümlü layihələrin icrasına bundan sonra da dəstək veriləcəyini dedi. Mütəxəssislər sosial təyinatlı obyektlərin hazırki durumu və bərpa imkanları barədə məlumatlar topladılar. Düşünürəm ki, biz müvafiq dəyərləndirmə aparandan sonra həmin obyektlərin bərpası və yenidən qurulması ilə öz təkliflərimizlə çıxış edəcək və Azərbaycan mütəxəssislərinin inşaatçıların iştirakı ilə həmin obyektlərin bərpasına başlanılacaqdır. İrpenin bizə doğma olan məkanları da var. Zərifə Əliyev adına Dostluq Parkı və görkəmli oftalmoloqun adını daşıyan Humanitar Lisey də işğaldan zərər görmüşdü. İndi park abadlaşdırılıb, lisey binasında isə təmir işləri davam edir. Azərbaycan dövləti İrpenin tip, səhiyyə, mədəniyyət və idman infrastrukturunun da bərpasına diqqət ayırır. Görüşümüzün strateji önəmi var. Qonaqlarımız bərpasına ehtiyac duyulan obyektlərlə tanış olurlar. Gələcək planlarımız haqqında danışacaq. Onlar da layihələri qiymətləndirəcəklər. Çox vacib məqamdır ki, dostlarımız vəziyyəti yerində araşdırmaq üçün özləri gəliblər. Bugün bu bizim üçün olduqca qiymətlidir. Prosesin növbəti mərhələsi üçün mülki obyektlərin vəziyyəti və bərpa imkanlarına dair lazımi qeydlər aparıldı. Ukraynanın bərpası proqramı uzun bir müddəti əhatə edəcək, çünki müharibə hələ davam edir. Bölgələrdə və paytaxtda, o cümlədən Kiyev vilayətində demək olar ki, hər gün həyəcan siqnalları verilir. İri şəhərlər hava hücumlarına məruz qalır. Yenidən qurma layihələrində Azərbaycan dövləti də iştirak edəcək. Mütəxəssislər İrpenə gəldi, vəziyyət yerində qiymətləndirildi. Proses artıq başlandı. Amal Alışarlı Azərbaycan Televiziyasının Şərqi Avropa Bürosu, İrpen, Ukrayna.